Xəbər verdiyimiz kimi, erməni işğalçıları tərəfindən qoyulmuş minanın partlaması nəticəsində Kəlbəcərdə azərbaycanlı jurnalistlərin şəhid oldu. Məhz bu hadisədən sonra erməni komandirlərindən biri Polkovnik Körün Qumaşyanın açıqlaması sensasiya yaradıb. Polkovnik Körün Qumaşyan bildirib ki, onlar Laçın və Kəlbəcərdə 17 yük maşını mina bastırıblar. Mən kontingentimlə birlikdə Laçın və Kəlbəcər yaxınlığında 17 yük maşını mina bastırdım. Bu ərazidə minalar olduğuna görə heç nə edə bilməyəcəksiniz. Hərbi əsirlərimizi bizə qaytarın və mən mina xəritəsini sizə verəcəyim. Paralimpiyacı Rüsalə Kərimova vətən müharibəsi veteranı Vaqif Babazadə ilə ailə həyatı qurub. Bu barədə sosial şəbəkədə məlumat yayılıb. Cütlük 5 il əvvəl tanış olsa da, bu günlərdə evlənmək onlara nəsib olub. Qeyd edək ki, Vaqif Babazadə müharibədəki qəhrəmanlıqlarına görə, Ağdamın azad olunmasına görə, şücaətə görə və hərbi xidmətdə fərqlənməyə görə medalları ilə təltif edilib.